1990-cı il yanvarının 19-undan 20-sinə keçən gecə SSRİ rəhbərliyinin əmri ilə 26 min nəfərlik Sovet ordusu Bakı, Sumqayıt və digər şəhərlərimizə yeridildi. Bu hərbi müdaxilə nəticəsində 147 mülki şəxs qətlə yetirildi və 744 nəfər ağır xəsarət aldı. Xarici İşlər Nazirliyinin 20 yanvar Ümumxalq Hüzün Günü ilə əlaqədar bəyanatında bildirilir ki, Ümumxalq hərəkatının qarşısını almaq və Azərbaycan xalqının müstəqillik əzmini qırmaq məqsədi ilə ölkəyə yeridilən Sovet ordusu beynəlxalq hüququn normalarını, keçmiş SSRİ və Azərbaycan SSRİ-nin konstitusiyalarını kobudcasına pozaraq dinc əhaliyə qarşı qırğın törətdi. Faciəvi hadisələrdən dərhal sonra ümummilli lider Heydər Əliyev Azərbaycanın Moskvadakı daimi nümayəndəliyində mətbuat konfransı keçirərək bu vəhşiliyi kəskin şəkildə pislədi, xalqımıza qarşı törədilmiş qırğına siyasi qiymət verilməsini və günahkarların cəzalandırılmasını tələb etdi. 20 yanvar faciəsinin üzərindən 32 il keçir, lakin BMT-nin Ümumdünya İnsan Hüquqları Bəyannaməsi, mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakt və digər beynəlxalq hüquqi sənədlərin kobud şəkildə pozulduğu bu hadisəyə beynəlxalq siyasi hüquqi qiymət hələ də verilməyib. Bu cinayətə görə keçmiş Sovet rəhbərliyi bilavasitə məsuliyyət daşıyır. Beynəlxalq hüquqa əsasən 20 yanvar hadisəsi insanlıq əleyhinə cinayət kimi tövsif edilməli, onun sifarişçiləri və icraçıları cəzalandırılmalıdır deyə Xarici İşlər Nazirliyinin bəyanatında vurğulanır.